Rusiyanın xarici işlər naziri Sergey Lavrov bazar ertəsi Moskvada Azərbaycanlı və erməni həmkarları Elmar Məmmədyarov və Zöhra Bınatsakanyanla görüş keçirir. Tərəflər Dağlıq Qarabağ nizamlanmasının perspektivlərini müzakirə edirlər deyə TASS bildirir. Qapalı məsləhətləşmələr martın 29-da Viyanada Azərbaycan Prezidenti İlham Əliyevlə Ermənistanın baş naziri Nikol Paşinyanın danışıqlarının yekunları ilə əlaqədar keçirilir. Sonradan ATT Minsk qrupunun həmsədrləri İgor Popov, Stefan Viskonti və Andrew Schofer nazirlərə qoşulacaqlar. Viyana raundunun əsas yekunları tərəflərin dinc nizamlanmaya dair birbaşa danışıqları davam etdirməyə hazır olmaları olub. Həmsədrlər qeyd edirlər ki, liderlər sülhə xidmət edən durumun yaradılmasının və münaqişənin dinc həllinin tapılması üçün danışıqlar prosesində gələcək konkret və nəzərə çarpacaq addımların atılmasının vacibliyini vurğulayıblar. Hazırda Azərbaycanda fəaliyyət göstərən aptekələrdə psixotrop tərkibli dərman vasitələrinin qanunsuz satışına rast gəlinmir. Bunu Baş nazirin müavini narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı mübarizə üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov deyib. O qeyd edib ki, əvvəllər belə hal qeydə alınsa da, hazırda belə faktlar qəti şəkildə yoxdur. Bir qrup müxalifət yönlü şəxsin təmsil olunduğu Qarabağ Komitəsi keçirəcəyi mitingin vaxtını dəyişib. Mitingin aprelin 20-sində deyil, mayın 4-ündə keçirilməsi planlaşdırılır. Xatırladaq ki, aksiya Bakının Yasamal rayonundakı İdman Sağlamlıq Kompleksinin stadionunda keçirilməsi nəzərdə tutulurdu. Nikol Paşinyanın İrana səfəri zamanı Qarabağ Ermənistanın da plakatı qaldıranlara etiraz olaraq Azərbaycan bayrağı qaldıran Elşan adlı Azərbaycanlı soydaşımız İran hakimiyyəti tərəfindən cəzalandırılıb. Həmin gəncin video çıxışını sizlərə təqdim edirik. Salam bütün Türk millətinə. Ermənistanın nüfuz vəziri Paşinyan İrana səfər edən zaman Ararat klubunda bir dənə plakat çıxartdı Qarabağ Ermənistanın və bu qəziyyəyə etiraz eləmək üçün Tabrizin Səhənd stadionunda Azərbaycanın müqəddəs bayrağı çıxartmaq üçün bir ay 10 gün həbsdə oldu. Ondan sonra şərti azad oldu, hər həftənin çarşənbə günü imza etməyə cələf gedərdi. Dərhal hazır ülkəni tərk eləmişəm və İstəyirəm bu bir ay 10 gündə ki, nəzir işgəncə olmuşam, onları bir ləzə görsə də. Bu mənim vəziyyətimdir ki, nəzir işgəncə olmuşam və istəyirəm bu rejimin əsli üzrünü görsədən bir ləzə. Və axırda istəyirəm Turan TV-nin web saytından və məni dünyaya görsətmək üçün təşəkkür edirəm. Yaşasın Azərbaycan. Hüquq müdafiəçiləri tərəfindən siyasi məhbus kimi tanınmış 4 məhkum vaxtından əvvəl şərti azadlığa buraxılmaları haqqında xahişlə məhkəmələrə müraciət ediblər. Bu barədə Hamısını Azad Et İctimai Kampaniyasının təşəbbüskarlarından biri hüquq müdafiəçisi Rəsul Cəfərov bildirib. Onun sözlərinə görə, ötən həftə Baş Prokurorluğa və Penitensiar Xidmətə siyasi məhbusların azad edilməsi haqqında müraciətlər göndərildikdən sonra məhbuslar özləri onların vaxtından əvvəl azad edilməsinin hüquqi mexanizmlərindən istifadə etməyə başlayıblar. Xüsusən Səid Dadaşbəylinin işi üzrə 3 məhbus, Dadaşbəyli özü, Cahangir Kərimov və Ceyhun Əliyev vaxtından əvvəl şərti azadlığa buraxılmaları haqqında rayon məhkəmələrinə müraciət ediblər. Dadaşbəyli və Kərimovun 3,5 illik azadlıqdan məhrum etmə cəzalarının 1 il 3 ay qalıb. Hepatit B-dən əziyyət çəkən Əliyevin isə 14 illik həbs cəzasının 1 il 9 ay qalıb. Hər üçü cəzalarının 1/4-ünü çəkdikləri üçün vaxtından əvvəl şərti azadlığa buraxılmalarını xahiş etmə hüququna malikdirlər. 2017-ci ilin sentyabrında 3 il müddətinə azadlıqdan məhrum edilmiş Azadlıq qəzetinin regional müxbiri Ziya Əsədli də ərizə yazıb. O, cəzasının yarısından çoxunun çəkilməsi ilə əlaqədar vaxtından əvvəl şərti azadlığa buraxılmaq hüququna malikdir.